Dostlar, salam dostlar. Bir gün sizinlə bir yerdə mən 3 almayı tanıtmaq istəyirəm. Mən keçən dəfə Xarı Bülbülün Nağılı adlı kitabda mən sizə biraz bunun qısaldılmış versiyasını nağıl şəklində sizə danışmışdım. Bu gün sizə 3 alma kitablarından danışacağam. Doğrudan da çox qəşəngdir. 3 alma nəşriyyat evindən yəni uşaqlar üçün hazırladığı kitablar çox gözləngdir. Sizə də tövsiyə eləyirəm. Keçən vaxtda Qara Cümə adlı bir endirim kampaniyası yaşandı və mən də o endirim kampaniyasından istifadə edərək gedib bu kitabları daha ucuz qiymətinə, yarı qiymətinə aldım. 3 dənə kitab əldə etdim, yəni. Bu kitablar çox qəşəngdir, sehirli kitab növləridir, yəni sehirli çətir, sehirli papa, sehirli kitab, məndə bu üçü var. Dostlar, bu arada məndə belə bir kitab da var, Macəra Axtaranlar Klubu, bunun 5 versiyası var, məndə sadəcə 3 dənəsi var, amma dostlar, çox gözəl kitabdır, bunu da sizə çox tövsiyə eləyirəm. Yəni, 3 alma uşaqlar üçün hazırlanmış kitablar nəşr edir və bu kitablar çox gözəl kitablardır. Yəni, sizə də tövsiyə edirəm bu kitabları. Dostlar, amma çox təəssüf olsun ki, Macəra Axtaranlar Klubunun 1-ci, 2-ci və 3-cüsünü tapmışam, oxumuşam, bitirmişam. Ancaq 4-cü ilə 5-cisini hələ ki tapa bilməmişəm. Getdiyim heç bir mağazada yox idi, onları da ala bilməmişəm. İnanıram ki, onlar da çox gözəl kitablar olacaq. Mən bu macəranda Macəra Axtaranlar Klubunun 4-cü və 5-ci kitablarını aldıqdan və o vaxta qədər aldığım başqa kitabları da aldıqdan sonra sizlə yenidən başqa bir videoda bölüşəcəyəm və bunu da qeyd etmək istəyirəm ki, mən bütün bu kitablarımı Libraf mağazasından əldə edirəm. Və dostlar, sizlə sağollaşıram. Bu videoyu izlədinizsə, bura qədər izlədinizsə, sağ olun, sağlıcaqla qalın, kitab oxumayı unutmayın.